Əvvəl necə idi? Bütün dünya üzrə hissə sənədləri alış-veriş olurdu. Bu birjalarda baş verirdi. Siz burada oturduğunuz yerdən dünyanın o biri ucundakı bir şirkətin kiçik hissələrini ala bilirdiniz və şirkətlər daha yaxşı nəticələr göstərdikcə, daha hədəflərinə vardıqca, planladığı gəlirləri əldə etdikcə onların hissə sənədlərinin qiyməti artırdı və siz də o hissə sənədindən kiçik bir hissə aldığınıza görə pul qazanmış olurdunuz. O gəlir artışına ortaq olmuş olurdunuz. Kriptovalyutalar buna bənzər şəkildə insanlar kriptovalyuta alır və ondan sonra onun qiymətinin qalxmağını gözləyib, ondan sonra onu satırlar. Burada bütün bazarı alt-üst eləyən texnologiya əslində blockchain texnologiyası. Sadəcə olaraq bu coin'in bu finansal ayağı olduğuna görə coin daha sürətlə yayılmağa başladı dünya üzərində. Kriptovalyutalar daha sürətlə yayılmağa başladı. Bu elə bil ki, həm də bir yandan da bəzi entuziastlərin, belə deyək də ki, ölkələr arası pulun kontrol olunmamağı, dövlət tərəfindən dövlətin əlində saxlanmamağı şəklində bu qaydaları alt-üst elədiyinə görə belə sürətlə böyümüş oldu. Banklar həftə sonu bağlı olurdu. Ölkələr arası pul transferləri eləmək olmurdu və yaxud da burada bir çox suallar yaranırdı. Pul ödəmələri gec gedirdi. Amma kriptovalyuta bütün bu sərhədləri bir anda ortadan qaldırdığına görə belə bir trend əmələ gəldi. Dünyanın hər hansı bir yerindəki bir insan dünyanın başqa bir nöqtəsinə Bitcoin vasitəsilə dijital pulu göndərməyi saniyələr çəkir. Burada niyə bunlar kriptovalyutalar bu qədər həssasdır bu cür açıqlamalara və s. Hissə sənədləri bazarı dünyada nəzarətdə saxlanılan bazardır. Finansal qurumlar, idarələr tərəfindən, dövlətlər tərəfindən nəzarətdə saxlanılan bazarlardır. Yəni, siz hansısa bir açıqlamaya eləyib, filan şirkət batacaq deyib, onun hissə sənədlərini aşağı sala bilməzsiniz və yaxud da siz bilirsinizsə ki, məsələn, şirkətin ortağısınız və bilirsiniz ki, şirkət hansısa bir yatırım eləyəcək və onun hissə sənədləri artacaq, siz öz şirkətinizin hissə sənədini ala bilmirsiniz. Çünki sizdə o insider məlumat var. Yəni, bunun kimi bir çox nəzarət mexanizmləri var dünyada. Kriptovalyutalar bazarında isə bu kontrol mexanizmi hələ yoxdur. Ona görə bunlar spekulyasiyaya daha açıq bazarlardır. Ona görə, misal üçün, Elon Musk'ın açıqlamalarını görürük. Hansısa bir coin ilə əlaqəli bir açıqlama eləyir və onun qiymətləri sürətlə artmağa başlayır. Və yaxud da JP Morgan hansısa bir kriptovalyuta ilə əlaqəli və yaxud da ümumiyyətlə blockchain texnologiyasının əlaqəli hansısa bir negativ bir şey deyir, onunla bir yerdə kriptovalyutaların qiymətləri aşağı düşürür. Yəni, bu spekulyasiyaya açıq olmağının əsas səbəblərindən biri budur. Nəzarət yoxdur və bəzən bunu sui-istimal eləyənlər olur. Kriptovalyutalar pisti deyir, qiymətlər aşağı düşür, oradan kriptovalyuta alırlar o dəqiqə, invest eləyirlər və ondan sonra təzdən qiymətlər qalxanda satırlar və gəlirlər deyirlər. Bunun təbii ki, müsbət tərəfləri var, mənfi tərəfləri var. Müsbət tərəfi odur ki, bu biraz daha demokratik sayılır. Burada hansısa bir kontrol mexanizmi yoxdur. Burada kimsə bu kriptovalyutanın əlində saxlayıb, onun hər şeyini idarə edir. Bu şəkildə deyil, bu biraz daha demokratik bir yapıdır. Amma eyni şəkildə bu dediyimiz kimi spekulyasiyaya da açıq olduğuna görə bu cürə dezavantajlar var. Artıq dünyada dövlətlər stable coinlərini çıxartmağa başlayır. Bu yeni bir trenddir. Artıq İngiltərədə bu trend var ki, Çin öz kriptovalyutasını çıxardır. Rusiyada bununla əlaqəli planlar var. Planlar var deyəndə artıq çıxardıblar, testlərini eləyirlər. Bu o deməkdir ki, burada doğrudan da bir value var. Əgər dövlətlər artıq öz coinlərini çıxardıb, milli coinlərini çıxardıb, ölkə daxili istifadədə onları istifadə edəcəklərsə, deməli, burada bir gələcək var. Bu mövzuda Azərbaycanda məlumatlıq yetərincədir. Xüsusilə cavan nəsil, bu kimə sorursan, hamı bilir bunu. Elon Musk'ın açıqlamaları olsun, McAfee'nin açıqlamaları olsun, dünyada məşhurların, JP Morgan'ın və s. açıqlamaları olsun, onların Twitter paylaşımları olsun, digər sosial media paylaşımları olsun. Bunlarla bir yerdə artıq bu kriptovalyutaların bilinməyi kütləvləşməyə başladı bütün dünyada. O cümlədən Azərbaycanda bizdə də kriptovalyutası olan, alan, satan bir o qədər çox deyil, amma demək olar ki, hamı artıq bu mövzu haqqında nələrsə bilir ki, belə bir şey var, Bitcoin haqqında bilir, Ethereum haqqında bilir. Yəni, bir ilə yaxın bir çalışma ilə bunu tamamlamaq olar. Yerli, milli coinin
yaradılmağını. Milli coin-lə əlaqəli ayrıca müzakirələr var dövlət idarələrində, amma hələ ki belə tam qərar verilib, proyektə başlanılmayıb. Yəni bu belə mümkünsüzdür, uzaqda bir yerdədir deməzdim mən. Biz yəni Azərbaycanda ICO eləmək istəyən, öz kriptovalyutasını çıxartmaq istəyən bir neçə startup olub. Hal-hazırda kriptovalyutanı çıxartmağa hazırlaşan bəzi startuplar var. Blockchain texnologiyalarını incələyən, bununla əlaqəli hansısa araşdırmalar eləyən, belə kiçik həcmli də olsa testlər eləyən developerlar var ətrafımızda. Yəni bunları sadəcə olaraq bir yerə yığıb, yəni real bir hədəf göstərib, yenə dediyim kimi xaricdən də bəlkə hansısa mütəxəssisləri cəlb eləyib belə bir şey eləmək mümkündür.